Hər kəs salam dostlar, mən Ayxan, mən bugün sizə bir də yepyeni video ilə qarşınızdayım dostlar. Bu günləri nə üçün sosial media hesablarımı sildim, onun barədə danışacağam. Mən Instagramda bir story paylaşmışdım, hal-hazırda buralarda çıxır və görürsünüz. Storydə demişdim ki, Instagram hesabımı, bütün sosial media hesablarımı sildim, sadəcə YouTube-dan başqa belə bir şey yazmışdım. Siz yəqin ki, bilirsiniz yazdığımı. O yazdım və ondan sonra açıqlama istəyirdi. Dedim ki, açıqlama eləyəcəm nə üçün bütün sosial media hesablarımı silirəm. Çünki dostlar, bugün qısa bir video çəkəm, sadəcə nə üçün sosial media hesablarımı sildim. Dostlar, çünki həmi özüm istəyirdim ki, silim. Nömrəmi, öz nömrəmi açmışdım, ayrı bir nömrə alıb onunla açacam. Yenə açaram Instagram, amma digər sosial şəbəkələri təbii ki, silmişəm, açmaram bir də. Elə düşünürəm, çünki lazım deyil mənə. İndi hal-hazırda heç bir sosial şəbəkələrdə yoxam. Axtarsaz, əgər mənim adıma birisi çıxsa, fake olduğunu bilin, çünki yoxdur elə bir hesab. Instagram hesabı dediyim kimi yayda açdım bəlkə. YouTube-u saxlayıram sadəcə, hələ ki YouTube var sosial media olaraq. Instagramda dediyim kimi yayda açaram, bəlkə o da tam dəqiq bilmirəm, açacağımı, açmayacağımı deyə bilmirəm. Silməyimin səbəbi o idi ki, məktəbdə bəzi müəllimlərim dedi ki, sən sil Instagramı. Mən də ona görə sildim. Ən çox, əslində ona görə siləsi deyildim, ən çox nömrəm üçün açdığıma görə sildim. Çünki nömrəmi tapmaq asandıydı və kim istəsə nömrəmi tapıb mənə zəng eləyə bilərdi. Və bu qədər dostlar, dediyim budur, qısa bir açıqlama elədim ki, məktəbdən istəmişdilər silim və özüm də istədim silməyi. Çünki ancaq YouTube-a marağı salmaq istəyirəm. Ayrı olduqda Instagram, həm YouTube ikisinin arasına qalmış olam. Instagram, Facebook, YouTube və digər şəbəkələr. Hər nəyisə dostlar, bu videonun da sonuna gəldik. Özünüzə yaxşı baxın və aşağıdan kanalıma abunə olub və like atmağı unutmayın. Heç dostlar, bu videonun da sonuna gəldik və bye bye.